Salam mələkü, Azərbaycan xalqı, hər birinizi salamlayıram. Məhəmməd qardaşımızın, Məhəmməd rəisimizin tapşırığı ilə burada Padar kəndinin qutaracağıdır. Çəkiliş aparıram. Bizim əsgərlərdən də orada var. Axırıncı ev sağ girəndə sol tərəfdir. Sol tərəf axırıncı evdir. Və çönürəm bu bağı baxçanı çəkirəm. Elə bir ki, qayıdıram geri istiqamətdə kəndi çıxmağa. Bu birinci evdir. Axırdan. Baxa bilərsiniz. Bağı, baxçası, gözəl nar ağaçları, hər cür meyvə var. Alma, armud, heyva, karalok, nar. Və davam edirik çəkilişimizə. Bu birinci evdir, gördüyünüz kimi. Kimindirsə Allah öz yiyəsinə bir daha qismət elədi. Basqın, köçkün olaraq bütün əziyyətlərə baxmayaraq bir daha öz yurduna, öz evinə qayıtmağı nəsib elədi. Bu da onun tövləsidir, yəqin ki, indi keçmirəm həyətə, sadəcə həyəti çəkirəm. Bu birinci evdir. Ola bilsin tikilibdir qabağı, çünki köhnə daş iki otağı göstərir. Qabağı tikilib artma, artılıb, padvalı, çardağı və tövləsi. Keçirik bu ikinci evə. İkinci evdə yenə üstü bağlanıb, köhnə ev olub. Görüb baxa bilərsiniz, köhnə ev olub, ikinci evdir bu, kəndin əyağından demək olar ki, gələndə. Bu ikinci evdir, burada köhnə texnikalar var, qəzəlli 3-dür, qəzəlli 1-dir, həyətdə də hətta maşın var. Bu da evin sağ tərəfidir, bu da təzə tikilibdir, qapısı zadı da var, həyət bacası, bu həyətdə 2 ev var sağ tərəfdə. Və keçirik dağ vəli, yəni rus demişən dağ şey. Bu həmən ikinci evin həyətidir, baxa bilərsiniz. Maşını da var həyətdə, qəzəlli 1-dir, qəzəlli 3-dür. Bunun markasını təqiq edəmirəm, bir dənə də Vazirin 1-06 markalı maşın var həyətdə. Motoru da üstündə hər bir şey, sadəcə təkərləri yoxdur. Bu ikinci evdir. Keçirik üçüncü həyətə. Gördüyünüz kimi eşotqalı bir qapıdır, üçüncü həyətdir. Həyətdə ev var, öz əsgərlərimizdir. Sadəcə yəqin ki, donuz axtarırlar və yaxud keçi, qoyun, quzu ovlamaq üçün. Bu da sağ tərəfimizdə olan evdir, təzə tikilibdir, o da 2 mərtəbə qaldırılıb. Qapısında texnikası var, 2 ədəd traktordur və bir də sepli traktor olan markalıdır, adı bilinməyən. Görüb baxa bilərsiniz, sağ tərəfimiz. Keçdik sol tərəfdə 3-cü evə. 3-cü evə qırat düşüb qabaq hissəsinə.